İstintaq 10 yaşlı Nərmin Quliyevanın vəhşicəsinə qətlə yetirilməsinin bütün detallarını müəyyən edib. Faktla bağlı saxlanılan Quliyevlərin 47 yaşlı qonşusu İlkin Süleymanov etiraf xarakterli ifadə verib. Hüquq mühafizə orqanlarının verdiyi məlumata əsasən, Nərmin Quliyevanın əmisinin həyətindən çıxmasından sonra küçədə İlkin Süleymanovla qarşılaşıb. O, qızı aldadaraq evinə aparıb. Qatil qıza öz qızı kimi qulluq edəcəyini söyləyərək onu çardağa gətirib. Nərmin evə qayıtmaq istədikdə isə Süleymanov onun əlini və qolunu bağlayıb ağzına yapışqan lent vurub. Qatil uşağı qaçmağa və ya kömək çağırmağa çalışacağı halda cəzalandırmaqla hədələyib. Saxlanılan şəxsin qurbanı saxladığı ev boş olub. İlkin Süleymanovun valideynləri bu evin yanındakı kiçik xidmət evdə yaşayıblar. Onlar ifadə verən zaman oğullarının tez-tez həmin evə girdiyini gördüklərini, lakin onun orada Nərmini saxladığını ağıllarına belə gətirmədiklərini deyiblər. Valideynlərinin sözlərinə görə onlar oğullarının çardaqda meyvə qurutduğunu düşünüblər. Ən azından o özü tez-tez dama çıxmağını bununla izah edib. Uşağın təcavüzə uğraması faktı hələlik təsdiqlənməyib, çünki məhkəmə tibbi ekspertizası hələlik müvafiq rəy açıqlamayıb. İlkin Süleymanov isə bununla bağlı etiraf etməyib. Saxlanılan şəxsin sözlərinə görə polislər daim hadisə yerində olub. Qohumları və qonşuları dindiriblər və o da bütün bunları görüb. O başa düşüb ki, əgər qızı dərhal öldürsə, cəsəd çürüməyə başlayacaq və üfünət dərhal polisləri onun yanına gətirəcək. Vacib detalı qeyd edək ki, bütün bu vaxt ərzində qızı qaçıran şəxs səni axtarıram verilişinə baxıb və Nərminin qohumlarının onun yoxa çıxmasında bir-birini necə ittiham etdiyini görüb, bu yolla istintaqın gedişini izləyib və əmin olub ki, cinayətdə onun iştirakından heç kim şübhələnmir. Qatilin nəyə görə qızın cəsədindən valideynlərinin evi yaxınlığında yaxa qurtarması bununla izah olunur.